Menfaatimin ünvanı Allah'ın özüdür. Sen ona bağlanırsan öz xeyirlərin ünvanı kimi, menfaatin ünvanı kimi. Ha? Sonra görürsən ki, o səni təmənnasız nimətlərlə təmin eləyir, mənfəətlə. Daha da aşıq olursan ona, daha da aşıq olursan. Sən ona doğru addım attıqca bir addım var, 100 nimət yollayır sənə. Yaxşılıqlarıyla səni özünə aşıq eləyir. Ərəfət duasında iki səhifə İmam Hüseyn əleyhissalam, iki səhifə Allaha ancaq şükr eləyir. Deyir ki, sən mənə ana yaratmışsan. Anam məni dünyaya gətirməmiş, artıq yaratmış, çünki o məni təmənnası sevir. Mənə falan xidmətlər eləyir. Diş yaratmışsan, nəmnə yaratmışsan, bir-bir sayır. Sayır. İmam Hüseynindən o yana aşıq var. İmam Hüseynindən o yana aşıq var. Yox, mən zərərimə də olsa Allahı sevirəm. Valla belə şey yoxdur. Zərərimə olan şeyi sən sevmirsən. Sən belə qurulmamışsan, belə yaranmamışsan. Biz niyə Allah'a aşıq ola bilmirik? Biz ona görə aşıq ola bilmirik ki, biz Allah'ın nimətlərini görə bilmirik. Deyir ki, nimətləri görmək şükürdür. Biləsən ki, bunu Allah mənə yetirib. Bunu biləsən. Biləsən Allah yetirib. Ramazan aydındır. Ramazan ayının şükrü bilirsiniz nədir? Biləsən ki, bunu Allah mənim üçün vacib buyurub ki, mənə lütf eləsin, mənə nəzər eləsin. Öz arzularımı bir-bir say, xahiş edirəm. Mənfəəti say, mən falan-falan xeyirlərim var, mənfəətlərim var. Sonra görəcəksən ki, bu mənfəətlərin hamısını Allah təmin eləyir. Görürsən ki, hamısı ondadır, həlak olacaqsan onun eşqində. Deyirsən, yox, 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 mən heç nə istəmirəm. Mən özü istəyirəm. Bir dənə söz deyim, deyirsən ki, mən özü istəyirəm, ilahi. İstəyirəm deyirsən, istəyirəm nədir mənfəət? Mən istəyirəm də, elə deyil. Allahı istəyirəm. Allah ümumiyyətlə özü deyir sənə, özü nədir, özü kimdir? Özü sənin xeyrün, sənin mənfəətün. Allah sənə nisbətdə bu, deyirsən bunu Allah məfhumundan ayıra bilməzsən. Sən bəndəyə nisbətdə Allah sənin mənfəətündür. Sən necə deyirsən? Yəni, mən səni istəyirəm deməli, mənfəətimi istəyirəm. Sən Allah bu deməkdir mənə nisbətdə. Bundan sən qaça bilməzsən. Allah bütün zərərlərdən qoruyur, bütün xeyirlərə çatdırır. Ölüm ağır bir şeydir. Deyir ki, narahat olma, mən sənə ölümdən nicat verərəm. Ölümün ağırlığından, ağırlığından. Xəta eləyirik, deyir, özüvə zərbə vurmuşsan, eyb yoxdur. İstəyirsən, onun zərərini xeyrə çevirim. Nə ki zərər eləmişdin, xeyrə çevirim. Deyirsən, bəli, istəyirəm. Deyir, gəl bir dənə özürxahlıq elə bağışlayayım. Rəhmətimə sığın, rəhmətimə arxalan. Qiyamət günü deyir, bəndə qəbirdən qalxar bəzilər. Deyər, Bismillahirrahmanirrahim. O qədər öyrəşib dünyada hər şey. Deyirlər, dünyada neynəsən, Bismillah denən. Bu ki, öyrəşib su içəndə Bismillah deyir oturanda, yuxudan duranda, evdən çıxanda, hər şey ki, Bismillah deyib qəbirdən duranda deyər, Bismillahirrahmanirrahim, mələklərə deyər ki, pozun pisliklərinin hamısını. Açar əməl dəftərini deyər, mən bu pislik, heç mənim günahlarım burada yoxdur. O əməl dəftərini tanıttırar. Deyər, sən məni rəhmət adı ilə yad elədin bəsdir. Sən necə ola bilər? Deyəsən, mənim Rəbbim rəhimlidir, mərhəmətlidir, mən sənə günah söhbət edeyim sənlə. Sən məni rəhmət adı ilə yad elədin. Bəndə ilə Allah arasında aşıqlik necə yaranır? Görürsən ki, sən başdan ayağa ehtiyacsan, o başdan ayağa bəxşişdir. Ehtiyacla bəxşişin qovuşması Allah bəndə məhəbbətidir. Entumul fuqara'u ilallah və huvəl ghani. Siz möhtaçsınız Allaha, o isə ehtiyacsızdır. Münacata bax, bu da eşq, əleyhissalamın küfə məsindəki münacatı. Mövlaya ya mövlay. Entel qaviyyu və ənəl zəif. Və həl yərhamu zəifə illəl qaviyy.
Sən güclüsən, mən zəifəm. Zəifə güclüdən başqa kim rəhm eləyə bilər? Əntəl həyyü və ənəl məyyid. Sən dirisən, mən ölüyəm. Və həl yərhamul məyyitə illəl həy. Ölüyə diridən başqa kim rəhm eləyə bilər? Mevlayə ya Mevlay, entel maliku ve enel memluk ve hel yerhamul memluke illel malik. Sen maliksen, sahipsen, ben senin mülkünem. Mülke malikten başka kim rehm eyleyebilir? Mevlayə ya Mevlay, entel razıgu ve enel merzuk ve hel yerhamul merzuke illel razik. Sen ruzu verensen, ben ruzu alan, ruzu alana ruzu verenden başka kim rehm eyleyebilir? Hamsın deyir ve cemledi. Mevlayə ya Mevlay, entel Mevla ve enel abd ve hel yerhamul abde illel Mevla. Sen Mevlasan, ben bendiyem. Bendiyə Mevladan başka kim rehm eyleyebilir? Bu nə dərgahdır ki, mən bura qədəm qoyuram, nəsə eləyirəm, hər neynəsəm görürəm öz xeyrimi olur. Hər neynəsəm sənin qapında görürəm öz xeyrimi olur. Sən məni bununla utandırırsan, sən məni bununla özvə aşiq edirsən, sənin eşqvin toru budur. Eşkin toru olur da tora salır Allah müsbət mənada. Eşkin toru budur. Mən ki sənə doğru gəlirəm, başlayıram nəsə addımlar atmağa. Bu nə sirdir ki, nə addım atıram, xeyri özümə gəlir çıxır. Baxıram, görürəm ki sənin dərgahın mütləq xeyirdir mənim üçün, mənfəətdir. Mən neynəsəm, nə qədər də düşünməsəm, nə addım atsam, hər şey mənim xeyrimə tamamlanır burada. Bu əlaqədə Allah bəndə əlaqəsində qazanan tərəf mənəm. Hər şeylə qazanıram. Qazanan tərəf ancaq bizi. Səninlə danışıram mənim xeyrimədir. Susuram mənim xeyrimədir. Danışanda sən məni danışdırırsan, sən icazə verirsən danışım. Danışıram, dua xeyrimə bitir. Oruc əmri gəlir, oruç tuturan mənim xeyrimədir. İcazə verib Allah bizə ki, oruç tutmuşuq. Burada oturanlar şükür eləsinlər orucuna görə. Allah icazə verib, qonaq qəbul eləyib. Allahın izni olmadan ona qonaq getmək olmazdı. Qonaq qəbul eləyib, icazə verib, oruc ağızla oturmuşsan. Və kiminsə üzürlü səbəbi var, bəzən üzürlüdür, oruc deyil, amma arzulayır ki, oruç tutardım. Keçil, o da Allah qonağıdır. Gəl, bəzən oturur burada. Sadəcə xəstədir, üzürlüdür, olmaz oruç tutmaq, tutaq ki ona. O da elə oruc hökmündədir. Hər şey xeyirdir. Bu dərgaha üst tutanda mən neynirəm, hər şey mənim xeyrimə qutarır. Bağışlamağın xeyirdir. Sən məni bağışlayırsan, mən təşəkkür edirəm sənə. Deyirəm ki, çox sağ ol ki, məni bağışladın. Təşəkkürümə yenə mükafat verirsən.